Bel yırtıqları bel fəqərələrinin degenerativ xəstəliyidir və fəqərəsi diskinin zədələnməsi ilə müşahidə olunur. Bel yırtıqları ayaqlarda keyinmə, əzələdə zəiflik və beldə güclü ağrılarla müşahidə olunur. Bel yırtıqlarının müalicəsi düzgün və vaxtında aparılmayanda ağırlaşmaları əlilliyə qədər gətirib çıxara bilir və bel yırtıqlarının müalicəsi heç də həmişə cərrahi müalicə deyil. Bel yırtıqlarının müasir və effektiv müalicəsi osteopatiya və proloterapiyadır. Osteopatiya və proloterapiya ilə bel yırtıqları əməliyyatsız tam aradan qaldırılır.